Unikal təbiətilə seçilən Qəçrəş istər yay mövsümündə, istərsə də qışda turistlərin daha çox üz tutduğu məkanlardandır. Hazırda burada onlarla istirahət mərkəzi fəaliyyət göstərir. Lakin bu istirahət mərkəzlərinin çoxu digərlərindən qiymətlərin bahalığına görə seçilir. Normalda yemək yiyib 50 manat hesab ödəyirsinizsə, Qəçrəşdə bu qiymət 100-200 manat arasında dəyişir. Qiymətlərin baha olması səbəbindən bura bir dəfə üz tutan turist ikinci dəfə gəlmək istəmir. Hələ bu arasıdır. Əgər Qəçrəşdə yemək yemədən istirahat edirsinizsə belə, oturduğunuz masaya görə ən azı 10 manat pul ödəməlisiniz. Restoranlara yaxın düşmək olmur, oturacaq yerlərə yaxın düşmək olmur. Qiymətdə çox bahalıqdır. Hara gedirsən, eyni qiymətdir. Hara əl atırsan ki, bir şey alırsan, ala bilmirsən. Hamısı bahadır. Qiymətdən danışmaq olmaz. Maşan da pulunu alırlar, yerin də pulunu alırlar. Təbiətin gözəlliyini seyr eləməyə gəlmişəm, bir də ki, məzuniyyət götürmüşəm işdən, dincəlməyə gəlmişəm. Qiymətlər o bahatçılığı eşitmişəm, amma hələ rastlaşmamışam nəyə görə, çünki hələ birinci dayanacağım buradır. İstirahət mərkəzlərində yerli turistlərə təklif edilən yeməklər bahalığı ilə əl yandırır. Turist əcnəbi olarsa, qiymət iki dəfəyə qədər artır. Restoranların əksəriyyətində menyu belə təklif olunmur. Biz 4 günlük gəlmişik. Bakıda, Qəbələdə olduq. İndi də Qubadayıq. Buralar çox gözəldir. Lakin restoranlar yaxşı olsa da qiymətləri çox bahadır. Məsələn, Bakıda 4-5 manatlıq yemək burada 15 manatdan başlayır. İstirahət mərkəzlərində çalışanlar da qiymətlərin baha olduğunu təsdiqləyir. Səbəb kimi isə 3 ay fəaliyyətdə olduqlarını və icarələdikləri ərazinin 10 min manatla 30 min manat arasında dəyişdiyini göstərirlər. Tehran Orcuoğlu, Məhərrəm Feyzullayev, Куба.